bu torpağı insan üçün mekan yaradıb Allah. Dağı yer üçün bir dayaq təkan yaradıb Allah. Zahirindən baxanda dağ hara, insan hara? İnsan görərmi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağ var, ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var, külünc vurarsan saatlarla başından. Mümkün olmaz qoparmaz dırnaq boyda daşından. Göykənən tərəfidir yer üzərində dağın. Özü boyda dayağı altındadır torpağın. Dağların gururu var, dağların var vüqarı. Vətəni qorumağa yox amma ixtiyarı. Dağ insan tək həyatda vali muxtar deyil. Can qurban eləmək şəkilli ixtiyar deyil. Canlar fəda etdilər, poladlar, mübarizlər. Adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan. Onların barəsində nələr söyləyib Quran? Ölü demə şeydə, Quran deyir diridir. Əbədi cənnət əhli seyidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz şəklində göyə sovrulacaqlar. Digər şəhidlərə izin veriləcəkdir. Şəhidlər istədiyinə şəfaət edəcəkdir. Necə ki yurd uğrunda sipər oldu canıyla, behiş əsirləncəkdir şəhidlərin qanıyla. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qana qətlan etdilər, yandırıb xeymələrin yerlə yeksan etdilər. Əbəlfəstəş qardaşın yüz yerə doğradılar, 6 aylıq əsərin qoynunda oxlatdılar. O qədər incitdilər əhlini, əyalını, ilahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan süzüldü davanından, zərrə mümkün olmadı qoparmaq imanından. Dağlı insan fərqini özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara? Dağ insanı qoruyur, nə də ki dağlar insanı. Dağ yox insan veribdir dağlar yolunda canı. Torpağın uğrunda əgər ki ölün olmaz, o torpaq çiçək açmaz, o torpağı vətən olmaz. Söz yox ki insanların içində namərdi var. İnsan da var, dağ nədir? Dağdan böyük dərdi var. Ey şəhid anası, ey şəhid anası, sən ey bəxtəvər qadın, qorxursan ki anasız qalar orada evladın. Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Elə anadır ana, nə sərhəd var, nə də sədd. İki dünya xanımı Zəhra binti Muhammed. Xoş oğlunun halına Zəhra ona vay deyib. Həmən dillə Həsənə, Hüseynə lay lay deyib. Zəhra zamin dayanıb şəhidlər anasına, balası da əmanət Peyğəmbər balasına. Həzrət Peyğəmbərin balasıdır Hüseyn, cənnət cavanlarının ağasıdır Hüseyn. Daha narahat olma ey şəhid anası, cənnətdədir övladın, yanındadır ağası. Sən də fəna qurban et can vətən yolunda, pərvanə ol kəminə,
Ya vətən yolunda pərvanə ol Şəminə, ya vətən yolunda.